Bir daha salam kanalın üzvləri. Bu sizə göstərdiyim pultdur. Hansın ki mən almışdım. Mən televizorum üçün firma görürsüz. Son televizordur. Məndə pultu xarab olmuşdu. Sifariş verdim. Pult gəldi. İndi hal-hazırda bir yerdə yoxlayaq. Yəni pult işləyir vəziyyətdədir, yoxsa yox. Adi nazik batareyalar gedir. Yəni mən hazır batareya qoymuşam. Belə adi belə deyək, palçikovi batareya deyirlər. Onlardan gedir və hazır yəni yoxlayaq. Gördüyünüz kimi televizor işləyir. Hal-hazırda bütün knopkaların yoxlayaq. Məsəl üçün gördüyünüz kimi xodun olma knopkası işləyir. Kanalların görmə knopkası işləyir. Rəqəmlər ən çox lazım olan knopkalardan istifadə edək. Məsələn, mən internetə girəndə yəni bu knopkadan istifadə edirəm. Menyu işləyir. Gördüyünüz kimi dağı sağa, sola, məsəl üçün YouTube-a daxil olaq. Üstdəki funksionalını bu knopları yoxlamaq üçün böyük ona bizə YouTube lazım olacaq. Yəni hər hansı bir videonu qoyub baxmaq üçün ki play, stop, pauza bu knoplar işləyirlər yoxsa yox. Yəni bir videonu seçək. Məsələn, pauza işləyir, məsələn, play işləyir. Belə də, bu bir remote qabağa eləyirəm, bu da işləyir və play. Bu, prinsipi, belə deyək, mənə lazım olan knoplar işləyirlər. Və sonda bir dənə bu knopkada lazım olur, onu da yoxlayım. Stop və tıxış. O da işləyir. Pult işləyətdədir, yəni göstərim sonunda bu belə bir pultdur, Sony standart pultudur. Bunu belə deyək, mən özümə lazım olan funksiyaların hamısını buradırəm. 3D-ni yoxlamamışam, böyük ihtimalla 3D belə çox lazım deyil. Yəni burada onu məndə smart pult var, televizor, Sony Smart TV üçün onun telefonlara prolojensiya var, çox redik istifadə edirəm ondan. Yəni 3D-də belə qlobal bir şey deyil. Hal-hazırda isə bu pult mənə lazım funksiyaları işləyir. Nə qədər işləyəcək deyə bilmərəm. Baxın, bu soldakı bu alı sifariş verdiyim pultdur, bu sağdakı isə Sony-nin öz pultudur. Düzdür, cüzi fərqlər var, knopkalarında və keyfiyyətində fərqlər var. Amma mən hazırda olmayan yerdən, yəni belə deyək, çox rahat pultdur. Həmişəki kimi, dediyim videonun sonunda pultu olan linki yerləşdirəcəm. Yəni, istəyən sifariş verib ala bilər. Bu pultu da mən YPN Cashback servisi vasitəsilə almışam. Yəni, qiymətinin müəyyən bir hissəsi mənə geri qayıdıb. Siz də qoşulmaq istəsəz, YPN Cashback servisində olan linki videonun sonluğunda yerləşdirəcəm. Hop, alıb, yəni cashbackdən istifadə edə bilərsiniz. Sosial şəbəkələrdə də izləyə bilərsiniz. Bizim Facebookda özümüzün qrup səhifəmiz var. From Alkir adlı bir səhifəmiz var. Eyni adlı From Alkir adlı qrupamız var. Və bizim Instagramımız eyni adlı və hal-hazırda biz izlədiyiniz YouTube kanalı olaraq biz izləyə bilərsiniz. Kanalımıza üzv olun və daha da yeni videolarla sizin qarşında çıxacaq. Hal-hazırda isə bəyəndinizsə bu videonu like edə bilərsiniz. Bu, bizə yeni-yeni videoların hazırlamada stimul yaradacaq. Sonda qeyd edim ki, cüzi bir səhv. Mən deyirdim, bu pultda 3D yoxdur. Akayca 3D var imiş. Televizyon öz pultunda 3D buradaydı. Baxın, 3D yazılıb üstünə, hazır knopkada yazılıb. Amma mənim sifariş verdiyim pultda 3D-nin knopkasını burada axtarım. Amma burada deyilmiş, baxın, yuxarıda 3D. Yəni, işləyir. Gördüyünüz kimi işləyir. Yəni, prinsipi, demək olar ki, məlumatlar, bütün knopkalar işləyir vəziyyətləri. Gördüyünüz kimi 3D rejimində keçdi. Çox.